Xanım Tanios. Xanım, sizi centlmen görmək istəyir. Durçen mehmanxanasının yazı üzü nəzərdə tutulmuş otaqlarının birində masa arxasında oturan qadın ayağa duraraq qərarsız halda bizə sarı gəldi. Xanım Tanios'un 30-a yaxın yaşı olardı. Arıq, uca boylu, qara saçlı idi. Təşviş içində idi. Dəbdə olan papaq onun başında qəribə görünürdü. Yəqin ki, siz məni kimindəsə səhv salırsınız. Qadın gözlərini bizə təəccüblə qaldıraraq söhbətə başladı. Puarı olduqca nəzakətlə tənzim etdi. Mən indi sizin dayınız qızı olan Tereza Arundelin yanından gəlirəm. Mənə şəxsi söhbət üçün bir neçə dəqiqə ayıra bilərsinizmi? Xanım boş yer axtarışı ilə ətrafa baxmağa başladı. Puarı uzaq küncdəki dəri divanı göstərdi. Biz o tərəfə gedəndə nazik səs bəkdən dedi. Ana, sən hara gedirsən? Mən indi gəlirəm, əzizim, biraz burada otur. Biz oturandan sonra Puaro danışmağa başladı. Sizin yanınıza Arundellar ailəsindən sonuncu nümayəndə olan xalanızın vəfatı ilə əlaqədar gəlmişik. Mənə elə göründü ki, ya həqiqətən də xanımın cansız gözlərində qığılcıma bənzər bir şey əmələ gəldi. Nə olsun? Xanım Arundel vəfatından əvvəl vəsiyyət naməsini dəyişib. Buna əsasən də bütün varidat Wilhelmina Lonsuna çatıb. Mənim üçün maraqlıdır ki, siz də Tereza və Charles'la birlikdə buna etiraz edəcəksinizmi? Bu mümkündürmü? Mənim ərim hüquqşünasla məsləhətləşib, o bütün səylərin boş olduğunu deyib. Xanım Tanios dərindən nəfəs aldı. Hüquqşünaslar olduqca ehtiyatlı insanlardır və məhkəmədən yan qaçmağı məsləhət görürlər. Mən onlar kimi olmadığım üçün vəziyyətə tamam başqa cür baxıram. Xanım Tereza Arundel mübarizə etməyə çalışır, bəs siz? Mən bilmirəm. Qadın barmaqlarını əsəbi halda sıxdı. Ərimlə məsləhətləşməliyəm. Əlbəttə, qərar qəbul etməzdən qabaq onunla danışın. Bəs sizin öz fikriniz nədir? Heç nə deyə bilmərəm. Fikrim ərimin dediyindən asılıdır. Sonradakı Emily xala pullarını qohumlarına qoymaq istəməyibsə, deməli belə də olmalıdır. Siz özünüzü küsmüş hesab edirsiniz? Əlbəttə ki, bu düzgün deyil, dəhşətdir. Gözlənilməz və xalama oxşamayan addımdır. Uşaqlarımızı pulsuz qoydu. Bella Tanios dedi. Bəlkə xalanız kiminsə təsir altına düşüb. Emily xalanın təsir altına düşməsini təsəvvür belə etmək olmaz. O, qərarlı, ötkəm, yaşlı xanım idi. Poirot razılaşaraq başını tərpətdi. Düz deyirsiniz, xanım Lonson isə zəif insandır. O, xoş xəsiyyətlidir, bəzən axmaqlıq edir. Amma olduqca mehribandır. Üzü də xanım Lonson şəxsən vəsiyyətnamənin dəyişməsinə təsir edə bilməzdi. O itaətkar və hoqqabaz deyil. Sizcə vəsiyyətnaməni dəyişməyə səbəb nə ola bilərdi? Poirot əl çəkmirdi. Xanım Tanios qızardı. Heç bir təsəvvürüm yoxdur. Xanım, mən dedim ki, hüquqşünas deyiləm. Amma siz heç mənim ixtisasım haqqında maraqlanmadınız. Mən xəfiyyəyəm. Vəfatından qabaq xanım Arundel mənə məktub yazıb. Xanım Tanios yenidən narahatlıqla barmaqlarını sıxdı. Məktub? Mənim ərim haqda? O qərarsız halda soruşdu. Bu şəxsi məsələdir. Aça bilmərəm. Poirot sanki sarsılmışdı. O, nə yazıb? Mən sizə əmin edirəm, cənab. Adınızı da bilmirəm. Mən Erkül Poirot-yam. Sizə əmin edirəm ki, cənab Erkül Poirot, orada ərimə qarşı nəsə yazılıbsa, bu düz deyil. Bilirəm, bunu yazmağı kim ona məsləhət görə bilər? Məsələn, Tereza ərimi sevmir. Onun haqqında xoşa gəlməz şeylər danışır. Emily xalam da bunlara inanırdı. Təkcə ona görə yox ki, ərim əcnəbidir. Tereza'nın bütün dedikləri uydurmadır. Mənim sözümə inanın, cənab Poirot. Ana, mən məktubu yazıb bitirdim. Qadın qızına dərin sevgi ilə baxaraq məktubu ondan aldı. Çox yaxşı, əzizim, pulu götür, get zərf al.
O sizin yeganə uşağınızdır? Yox, balaca oğlum da var. O indi atasıyladır. Xalanızın yanına, Little Greenhouse-a gedəndə uşaqları özünüzlə götürməmişdiniz? Bəzən olurdu, aparırdıq. Xalam yaşlıdır və uşaqlar onu yorurlar. Amma o həmişə onlara Milad bayramında hədiyyələr göndərirdi. Zəhmət olmasa deyin, siz Emily xalanın sonuncu dəfə nə vaxt görmüşsünüz? Onun vəfatından 10 gün qabaq. Onda bütün qohumlar orada yığışmışdılar. Ondan biraz gec. Onda xanım Arundel özünü necə hiss edirdi? O pilləkənlərdən yıxılandan sonra bir müddət uzansa da, biz gələndə aşağı düşmüşdü. Yeni vəsiyyətnaməsi haqqında danışmışdı mı? Yox, heç bir söz deməmişdi. Bəs sizə münasibəti dəyişmişdi mi? Söhbətdə olduqca uzun sükut yarandı. Hər şey olduğu kimi idi. Qadın qərarsız və olduqca qətiyyətsiz dedi. Mən də Poirot da başa düşdükcə o yalan deyir. Amma Poirot əl çəkmirdi. Siz məni düz başa düşün. Məhz sizə qarşı o necə idi? Anladım. Emily xala mehriban idi. Mirvari və brilyantdan ibarət olan bahalı zinət əşyasını mənə bağışladı. Uşaqların hərəsinə 10 şillinq verdi. Onun səsində indi gərginlik yox idi. Bəs sizin ərinizə qarşı necə idi? Poirot sualını bitirməyə macal tapmadı. Hə, tam əminəm, siz düz deyirsiniz. Dəyişiklik var idi. Emily xala qəflətən bizdən uzaqlaşdı. Özünü qəribə aparırdı. Mənim ərim ona sulu dərman məsləhət gördü. Onu çətinliklə tapdı. Xanım isə soyuq tərzə minnətdarlığını bildirərək, sonra mən özüm gördüm. O mətbəxtə əl-üz yanına boşaltdı. Qəribə əhvalatdır. Poirot əsl fikrini bildirməyərək qadınla razılaşdı. Məncə bu qabiliyyətsizlikdir, xanım Tanyos əsəbi halda dedi. Siz Smirnaya nə vaxt dönəcəksiniz? Bir neçə həftədən sonra mənim ərim, bu da o. Həkim Tanyos. Həkim Tanyosun yaratdığı ilk təəssürat gözlənilməz idi. Danışılanlara görə o qara saqqallı, qara bəniz, əcnəbi idi. Onun yerində mən dolu bədənli, xoş xasiyyətli, qara saçlı, qonur gözlü insan gördüm. O, rəssama oxşayırdı. İngiliscə əla danışırdı. Səsinin avazı xoşa gəlimli idi. Üzü isə mehribanlıq və sevincdən xəbər verirdi. Bu da biz, Edward metrodan qorxdu. Axı, o yalnız avtobus görüb, deyə o gülərək arvadına dedi. Ərinin gəlişi xanım Tanyosu narahat etdi. Bir az özünü itirərək Poirot'u ərinə təqdim etdi. Məni sanki görmürdü. Həkim tanış soyadı eşidərək həyəcanlandı. Poirot? Erkül Poirot? Bu soyadı mən yaxşı bilirəm. Siz nə əcəb buradasınız? Mənim gəlişim xanım Emily Arundel'in vəfatı ilə bağlıdır. Mənim dostum başa saldı. Arvadımın xalasının nə olub ki? Poirot sanki özünü itirdi. Xanım Tanyos özünü saxlaya bilmədi. Söhbət vəsiyyətnamədən gedir, Jacob. Cənab Poirot Charles və Teresa ilə də söhbət edib. Həmin vəsiyyət. Həkim qoltuqlu oturacaqda əyləşdi. Düzgün hərəkət deyildi, amma bu mənim işim deyil. Poirot bunu etiraz etməyi mümkün olduğunu dedi. Siz məni çox maraqlandırırsınız, cənab Poirot. Bundan başqa, mən sizinlə tam razıyam ki, hələ də nəsə etmək mümkündür. Hüquqşünasla məsləhətləşdik, amma o bunun boş fikir olduğunu dedi. Lakin buna baxmayaraq bilirsiniz, hüquqşünası təslim olmasa da, bilirəm ki, bu vəsiyyətnamə xala öz hərəkətlərinə cavabdeh olmayanda dəyişilib. Bu, Lonson isə olduqca bic və ağıllıdır. Xanım Tanyos sakit otura bilmirdi. Poirot tez ona baxdı. Siz bununla razı deyilsiniz, xanım? O həmişə olduqca mehriban idi, ağıllı olmasa da. Sənə qarşı belə idi, əzizim. Ona görə ki, sən sadə löfsən. Əri yarı zarafat ona dedi. Mənimlə o özünü başqa cür aparırdı. Mənə nifrət edirdi və bunu gizlətmirdi də.
Misal da gətirə bilərəm. Biz onlarda qonaq olanda yaşlı qadın pilləkəndən yıxılmışdı. Ertəsi həftə mən ona baş çəkmək istəyəndə xanım Lonson buna etiraz etdi. Öz məqsədinə çata bilməmişdi və çox əsəbi idi. Məramı aydın idi. O yaşlı xanımla tək qalmaq istəyirdi. Onun qocaya bir təsir dairəsi də var idi. Spiritizm. Bundan çox şey asılı idi. Siz belə düşünürsünüz? Əminəm. Təəccüblənməyin. Ola bilsin, belə görünüb və ya kimsə çox çalışıb ki, vəfat etdiyi atasının ruhu. Qoca qadına vəsiyyətnaməni xanım Lonsonun adına keçirməyi əmr edib. Xanım Arundel özünü pis hiss edirdi. Olduqca hissiyatlı, inanan olmuşdu. Siz həmin bazar günü xanım Arundelin vəfatından qabaq Market Basingdə olmuşdunuzmu? Pasxada və sonra bir dəfə də gəlmişdik. Yox, mən 26-sından sonrakı bazar gününü deyirəm. Jacob, bəyəm sən orada olmusan? Xanım Tanius ərinə təəccüblə baxdı. Hə, sənin yadına düşmür. Mən gün orta üstü getmişdim və tezliklə də qayıtdım. Biz Poirot ilə əsəbi halda olan qadına baxdıq. Yazıq papağını lap arxaya verdi. Əlbəttə, sən demişdin axı. 2 ay keçdiyindən mən unutmuşam, qadın dedi. Xanım Tereza və Charles da oradaydılar, Poirot soruşdu. Ola bilsin, gəlmişdilər, amma mən onları görmədim. Cənab Tanius dərhal cavab verdi. Siz ondan xalanın yanında qısa müddətdə oldunuz? Yarım saata qədər. Poirot'un diqqətli nəzəri həkimi sanki utandırdı və o dedi. Düzünü desəm, pul istəməyə gedmişdim, amma rədd cavabı aldım. Arvadımın xalası məni ciddi qəbul etmirdi. Heyif, mən onu doğmam kimi sevirdim. O həqiqətən də yaşlı xanım idi. Sizə bir təhlükəli sual verə bilərəmmi, cənab Tanius? Həkimin gözündə qorxu əmələ gəldi və ya mənim gözümdə elə göründü. Mən bunu ayırd edə bilmədim. O artıq cavab verdi. Sözsüz ki, cənab Poirot. Siz Tereza və Charles haqqında nə fikirləşirsiniz? Məncə onlar ikisi də pozulmuş insanlardır, amma Charles bacısına nisbətən yaxşıdır. O çobud olsa da kinli deyil. Məntiqsizdir, lakin bu onun günahı deyil, anadan belə oldu oğlub. Bəs Tereza? Demək istəməzdim, həkim tərəddüd etdi. Yaraşıqlı cavan qadındır, amma amansızdır. Ona nəsə əldə etmək lazım olsa, heç bir qüvvə onu saxlaya bilməz. Bəlkə bu mənim uydurmalarımdır, lakin anası da qətlə görə ittiham edilib, elə deyilmi? Sonra bəraət qazanıb, Poirot qeyd etdi. Deyirsiniz də, amma bilirsiniz ki, səhvlər də olur. Onun nişanlısı ilə görüşmüşdünüzmü? Donaldsonla? O bir dəfə bizə şam yeməyinə gəlmişdi. Onun haqqında nə fikirləşirsiniz? Olduqca ağıllıdır. İmkanı olsa gələcəyi parlaqdır. Bilirsiniz də, pul bu məqsədə çatmaq üçün birinci yer tutur. Sizcə o yaxşı mütəxəssisdir? Ola bilər, amma özünü hələ göstərə bilməyib. O və Tereza tamamilə fərqli insanlardırlar. Tereza olduqca ünsiyyətcil insandır. Donaldson isə qapalıdır. Poirot saatına baxaraq dedi, sizdən üzr istəyirəm bu qədər vaxtınızı aldığıma görə. Biz Taniuslar cütlüyü və uşaqları ilə sağollaşaraq, amma getmədik, mehmanxanada ləngiməli olduq. Poirot zəng vurmaq istəyirdi. Mən onu gözləyirdim ki, xanım Taniusun geri qayıtdığını gördüm. Ona rahatlıqla ətrafa baxdı, sonra isə mənə yaxınlaşdı. Sizin dostunuz getdi? Yox. Telefonla zəng edir. Hə, mən onunla danışmaq istəyirəm. Qadın həyəcanlandı. Poirot tezliklə bizə yaxınlaşdı. Cənab Poirot, mən sizə vacib bir şey deməliyəm. Xanım pıçıltı ilə dedi. Olduqca ciddidir, başa düşürsünüzmü? Bu an onun uşaqları və əri bizə yaxınlaşdılar. Daha nəsə demək istəyirsən, Bella? Ərinin səsi olduqca məlahətli idi. Təbəssümü isə cəzibə saçırdı. Cənab Poirot'a demək istəyirdim ki, Tereza bu işi başlasa, biz ona dəstək olacaq. Axı, bütün ailə bir yerdə olmalıdır. Bunu deyərək qadın ərinin qoltuğuna girdi və
ailə uzaqlaşdı. Mən Poirot'un çiyninə toxundum. Məncə Bella tam əksini demək istəyirdi. Dostum mənimlə razılaşdı. Hə, əzizim, mən də belə hesab edirəm. Gizli qatil. Biz yaxında yerləşən bir kiçik restoranda nahar edirdik. Mən Poirot'un nə deyəcəyini bilmək istəyirdim. Amma mənim dostum özü mənə suallarla müraciət etdi. Hə, Hastings, indi onların hamısı ilə görüşəndən sonra nə düşünürsünüz? Deyəsən, qoca xanımın narahat olmağa yetərincə səbəbi var imiş, mən dedim. Deyəsən, o çox şeyi bilirdi, amma nəyi? Xanım Peabody, Charles Arundel'i hər cür addım atmağa hazır olan insan kimi təqdim etdi. Xanım Lawson isə Bella'nın ərinin göstərişi ilə çox şeyə qadir olduğunu dedi. Həkim Tanius Tereza'nın anası kimi hərəkət edə biləcəyindən əmindir. Onlar bir-biri haqda yalnız pis fikirdədirlər, bu da qohumlar. Amma mənim hissiyatım tam başqadır, axı Erkül Poirot'yam. Bəlkə də siz düz deyirsiniz, amma bunu heç kim təsdiq edə bilməz. Mən xanım Tanius haqda düşünürəm. Əvvəl o, varidat uğrunda mübarizəni lazımsız, qeyri-qanuni hesab edirdi. Sonra qəflətən dəyişildi. Xanım ərinə dəstək verərək, vəsiyyətinin anlaqsız vəziyyətdə yazıldığı fikri ilə razılaşdı. Ardınca da bizimlə təklikdə danışmaq istədiyini bildirdi. Poirot razılaşaraq başını tərpətdi və əlavə etdi. Bir hal da baş verdi, bəlkə o sizin nəzərinizdən yayınıb. Həkim Tanyosun Little Greenhouse-a bazar günü getməsini deyirəm. And içə bilərəm ki, arvadının bu haqda xəbəri yox idi. Amma əri ilə razılaşdı ki, unudub. Sonra cənab Tanyos, siz onu deyəsən, qabaqcadan əmələ gəlmiş mənfi rəyə baxmayaraq mehriban və xoşxəsiyyətli hesab edirsiniz. Hə, mən razılaşdım. Amma hisslərə deyil, sübutlara əsaslanmağı məsləhət görürəm. Ondan başlayaq ki, həqiqətən də qətlə müəyyən cəhd olub. Siz razısınız? Əlbəttə ki, hə. Deməli, o gecə hər iştirak edən şəxs bunu etməsə də, o haqda düşünürdü. Bütün bu söhbətlərdən sonra hansı nəticə alınıb? Söhbət əsnasında deyilən bəzi acıqlı ittihamlar. Təsadüfən deyilmi? Xanım Lawson birdən bizə deyir ki, Charles bebesini ölümlə hədələyirdi. Digərlərinin sözlərini artıq dedim. Bunlar sübut deyil, dəlilciklərdir. Məncə başqa yolla getmək lazımdır. Qoca qadın pilləkəndən yıxılıb vəfat etsəydi, kim varlanacaqdı? Hamı xanım Lawson'dan başqa. Düzdür. Deməli, bir insan artıq günahsız sayıla bilər. Bəs sonra nə olsun, Poirot? Mən bir azca çaşmış vəziyyətdə soruşdum. Səbəb nə nəticə, dostum, səbəb və nəticə? Qoca qadın yıxılandan sonra nə baş verdi? Xanım məcburən yataqda bir müddət keçirməli oldu. Bəs sonra? O, sizə məktub yazır. Ardınca nə oldu? Hüquqşünasın gəlişi. Mən sanki dərsdə cavab verirdim. Düzdür. Qoca qadın hüquqşünası çağırtdırıb, yeni vəsiyyətnamə tərtib edir. Bundan sonra bazar günü Charles və Tereza gəlirlər. Xanım Arundel qardaşı oğluna yeni sənədi göstərir. Deyəsən, oğlan bizə belə dedi. Siz ona inanmırsınız? Niyə? Qoca qadının vəsiyyətnaməni Terezaya göstərməyib. Yəqin ümid edib ki, Charles deyər. O da deməyib, təəccüblüdür. Niyə? Tereza bizə əmin edirdi ki, heç nə bilmir, amma getdiyimizdən sonra onu dəli adlandırır. Mən olduqca çaşqın vəziyyətdəyəm. Gəlin, baş verən hadisələrin ardıcıllığını bərpa edək. Həkim Tanyos bəlkə də arvadından gizlin bazar günü yenidən buraya gəlir. Charles və Tereza da artıq gəliblər. Xanım Arundelin kefi və sağlamlığı yaxşılaşıb. O trip bacıları və xanım Lonsonla günorta yeməyini yaxşıca yeyir. Onlarla qaranlıqda spiritik seans keçirdir. Birdən özünü pis hiss edir, yataqa düşür. 4 gündən sonra isə vəfat edir. Xanım Lonson isə onun pullarının sahibi olur.
Bunların hamısını bilərək Hastings məni əmin etmək istəyir ki, qoca qadın özü vəfat edib. Amma Erkul Poirot isə sübutu olmadan günorta onun yeməyinə zəhər səpildiyini fərz edir. Sübutsuz deyil Hastings. Trip bacıları ilə söhbətimizi, xanım Lonsonun dediyi o zəif işıqlanmanı xatırlayın. Sizcə acı ədviyyatlar zəhəri hiss etməyə mane olurlar? Onda qulluqçu və ya xanım Lonson da zəhərlənib ölə bilərdilər. Trip bacıları da elə deyilmi? Cəfəngiyat. Zəhərləyən insan iz qoymamaq üçün olduqca təcrübəli olmalı idi. Burada yalnız sizin əsassız ehtimallarınızdır. Səhv edirsiniz, dostum. Bu səhərki söhbətdən sonra müəyyən nəticə çıxarmaq olar. Mən olduqca bərk qorxuram ki, bilirsiniz axı, qanunu bir dəfə tapdalayan insan digər pis hərəkətlərə də əl atmağa qadirdir. Cənab Purvislə tanışlıq. Biz evə qayıdanda qonaq otağında gəlişimizi gözləyən Charles Arundel-i gördük. O, Tereza ilə tərtib edilmiş cənab Purvisə veriləcək suallar toplusunu gətirmişdi. Bu da məktub, cənab oğlan zərfi uzadaraq dedi. Ümid edirəm ki, qoca Purvislə sizin bəxtiniz gətirəcək. Deyəsən, bu işdə yaxşı nəticə gözlənilmir. Hə, qoca hesab edir ki, bütün hüquqlar yalnız yazıq xanım Lonsundadır. Bəlkə belə alınmazsa, Poirot başını tərbətərək dedi. Deməli, cinayət törətmək lazım olacaq. Charles onun yerinə dərhal cümləni bitirdi. İndi cavan oğlan cinayət haqda danışaq. Düzdürmü ki, biriniz sizə pul verməkdən imtina edəndə onu ölümlə hədələməsiniz? Charles təəccüblə Poirot'a baxdı. Bu cəfəngiyatı kimdədir? Vacib deyil. Bu düzdür. Belə bir hadisə olub, amma faciə deyil. Düşünün, bibi, mən dedim. Siz birazdan uzun yola səyahətə çıxacaqsınız. Lakin orada sizə pul lazım olmayacaq. Ətrafınız bunu səbirsizliklə gözləyir. Ona görə də pulları indidən verin. Siz özünüz insanları qətl törətmək haqqında fikirləşməyə vadar edirsiniz. Mən belə bir addım atsam, siz günahkar olacaqsınız. Çox sağ ol, həqiqəti dediyinə görə, Charles, bibim dedi. Mən nəticə çıxardaram. Bu da bizim danışığımız. Deməli, Charles, siz özünüzdən razı halda dolabdan bir neçə funt pul götürərək getdiniz. Cavan oğlan əvvəl xəfiyyəni başa düşməyərək baxdı. Sonra isə güldü. Sizin qarşınızda baş əyirəm. Bunu necə bildiniz? Mən düşünürdüm ki, belə kiçik uğurluğa kimsə fikir verməzsin. Siz hardan öyrəndiniz? Xanım Lonson dedi. Qoca bit tülkü. O mənimlə Terezaya nifrət edir. O olduqca çox yalan danışır. Bunu hiss etmisiniz? Amma Bellaya qarşı qəribə mehribanlığı var. Bella taleyinə əbədi qurban olmaq yazılan qadındır. Siz lazım olsa kimisə qətlə yetirə bilərsinizmi? Charles yenidən güldü. Məni qorxutmaq istəyirsiniz, cənab Poirot. Güya bibimin şorabasına mən strixin səpmişəm. Cavan oğlan əlini məsuliyyətsiz hərəkətlə yellədərək getdi. Biz Qarkesterə gələndə artıq saat 4 idi. Ona görə də dayanmadan cənab Purvisin iş yerinə getdik. O, yekəpər, yaxşı bədən quruluşlu, qabiliyyətli kişi idi. Gətirdiyimiz məktubu oxuyandan sonra bizə nəzər saldı. Baxışı bir qədər ehtiyatlı idi. Sözsüz sizin haqqınızda eşitmişəm, cənab Poirot. Bacı və qardaş Arundellər sizin kömək etməyinizi xahiş ediblər, amma bu nədən ibarət olacaq başa düşmürəm. Deyin, cənab Purvis, bu işin bütün səbəbləri sonuna qədər araşdırılıbmı? Bacı və qardaş mənim münasibətimi yaxşı bilirlər. Sübutlar tamamilə aydındır və təkrar araşdırmağa ehtiyac yoxdur. Hüquqşünas olduqca sərt tərzdə dedi. Əla, amma mənim üçün də onları təkrarlaya bilərsinizmi? Hüquqşünas razılıqla əlaməti olaraq nəzakətlə əyildi. Sizin qulluğunuzda hazıram. Zəhmət olmasa deyin, xanım Arundel ilkin vəsiyyətnamə tərtib etmişdimi? Bəli, 5 il bundan əvvəl. Qulluqçulara ayrılan kiçik məbləği saymayaraq,
əsas varidat qohumlarının arasında bölünməli idi. Bütün varidat bərabər şəkildə onun qardaşı Thomasın və bacısı Arabellanın uşaqlarının arasında bölünməli idi. Bəs nə baş verdi? Xanım Emily Arundelin xahişinə əsasən, mən aprel ayının 21-də yeni vəsiyyətnaməni Little Greenhouse-a gətirdim. Mənim işçilərimdən biri müşahidə edirdi. Xanım məni qonaq otağında qəbul etdi. O özünü necə hiss edirdi? Məncə, normal, düzdür, biraz əsəbi və həyəcanlı idi. Xanım Lonson onunla idi? Hə, amma birazdan getdi. Xanım Arundel tapşırığının edilib-edilməsini soruşurdu. Yəni, imzalanmağa gətirib-gətirilmədiyimlə maraqlanırdı. Mən hər şey hazırladığımı dedim. Amma sonra narazılığımı bildirdim ki, bu qohumlara qarşı düzgün deyil. Cavabında nə eşitdiniz? O soruşdu, bəyən pullar mənə aid deyilmi və onlarla istədiyimi edə bilmərəmmi? Başa düşürsünüz, cənab Poirot, qoca qadın tam anlaqlı vəziyyətdə idi və işlərindən başı çıxırdı. Mənim Arundellar ailəsinə böyük hörmətim olsa da, qadının tərəfdarı kimi çıxış etməyə məcburam. Aydındır, zəhmət olmasa davam edin. Xanım Arundel iki vəsiyyətnaməni götürərək onları tutuşdurdu. Yenisini oxuyan kimi imzalamağa hazır olduğunu dedi. Mən köhnəsinə üstünlük verməyi məsləhət gördüm. Xanım diqqətlə qulaq assa da dediyindən dönmədi. Onda onun imzasını təsdiq etmək üçün mənim işçimi və bağbanı çağırdıq. Digər qulluqçular şahid qismində yaranmırdılar. Ona görə də vəsiyyətnamədə maraqlı şəxs kimi çıxış edirdilər. Bundan sonra sahibəni sizə sənədin sürətini saxlamaq üçün verdi? Yox, sənədi masanın dolabına qoyaraq açarla bağladı. Bəs köhnə vəsiyyətnaməni nə etdi? Ləğv olundu? Xeyr, onu da təzə ilə bircə qoydu. Qoca qadının vəfatından sonra vəsiyyətnaməni hardan tapdılar? Elə həmin dolabdan. Açarım vardı deyə, həm də məsuliyyətli şəxs olduğuma görə bütün sənədləri və iş kağızlarını mən araşdırmışdım. Vəsiyyətnamənin ikisi də masanın dolabında idi. Bəli, qoyulan yerdə. Siz maraqlandınız ki, hansı səbəblər sahibinizi belə qəribə addım atmağa məcbur edib? Əlbəttə ki, soruşdum, amma aydın cavab ala bilmədim. Xanım dedi ki, bu onun işidir. Xanım Arundel, ortağının yeni vəsiyyətnamənin olduğu haqda bildiyini nə ilərsə bir üzə verdimi? Əksinə, mən soruşduğumda o xanım Lonsonun bu haqda bir xəbər olduğunu bildirdi. Məncə bu addım tamamilə düzgün idi. Sizə elə gəlmir ki, xanım Arundel bu tələsik addımdan imtina edə bilərdi? Bu mümkün idi. Məncə qəfil ölüm buna mani oldu. Minnətdaram, cənab Purviz. Mən sizdən özümə lazım olan məlumatı aldım. Sizin fikrinizcə, xanım Arundel, gec və ya tez vəsiyyətnaməni ailənin xeyrinə dəyişəcəkdir? Bu yalnız mənim şəxsi fikrimdir. Hüquqşünas dedi və dediyini təsdiq etdi. Little Greenhouse-a qayıdır. Qançesterdən Market Basin-ə yol boyu biz vəziyyəti müzakirə edirdik. Purvisdən biz çoxlu yeniliklər öyrəndik. Mən söhbətə başladım. Sizinlə tam razılaşa bilmirəm. Siz xanım Lonsonun doğrudan da qoca xanımın tərtib etdiyi vəsiyyətnamə haqqında bir xəbər olduğunu deyirsiniz? Bəli, bu vacib sübutdur, amma mənim dostum, bir uyğunsuzluq var. Siz ciddi hesab edirsiniz ki, xanım Lonson bütün işlərə qarışmağı, bəzən də gizlincə qulaq asmağı sevirdi? Mən soruşdum. Poirot gülümsündü. Siz bilirsiniz axı, Hastings. O, təsadüfən Bibi ilə Charles'ın söhbətini eşidib. Deməli, Purvislə xanım Arundelin də danışığından düyük düşə bilərdi. Bəzən xanım Lonson kimi utancaq və qorxaq insanlar biz və ləyaqətsiz addımlar atmağa qadirdirlər. Tezliklə biz mehmanxanaya çatdıq. İki otaqda yerləşəndən sonra Little Greenhouse-a getdik. Qapının zəngini çalan kimi Bobun dəhliz boyu qaçaraq bək hürməsini eşitdik.
Onun ardınca elən qapını açdı. Cənab, yenə də sizsiz? Qadın dedi. Buyurun, içəri keçin. Biz otağa daxil olandan sonra Bob qapının arxasında mırıldamağa davam etdirdi. İtə içəri keçməyə izin verin, mən məsləhət verdim. Əlbəttə, cənab, o bizə mane olmayacaq. O, qapını açan kimi, Bob güllə kimi tək otağa girdi. Əvvəl bizi tanımasa da, sonradan yadına salıb quyruğunu bulladı. Salam, dostum, necəsən? Mən onu köhnə tanış kimi salamladım. İndi bizim müəyyən olunmuş planımız vardı. Elən pəncərələrin qapılarını açmağa başladı. Poirot və mən onun ardınca gedirdik. Birdən Bob topu ilə peyda oldu. O adəti üzrə onu pləkənə atdı. Deyəsən, it onunla oynamağa dəvət edirdi. Bir anlığa mən xəfiyyə məqsədlərimizi unudaraq itlə oynamağa başladım. Sonra Poirot'un yanına tələsdim. Elenlə onun başı deyəsən, xəstəliklər və dərmanlar haqda söhbətə qarışmışdı. Xanım qəbul etdiyi cəmi bir neçə kiçik həb idi. Yeməkdən sonra ikisini və ya üçünü atırdı. Onları həkim Granger yazmışdı. Bu, qadına çox kömək edirdi. Xanım Lonsonun əvvəl ziyanlı hesab etdiyi kapsulun içində toz şəkilli dərman vardı. Onları digər həkim məsləhət görmüşdü. Xanım onları da qəbul edirdimi? Bəli. Həkim Granger bu haqda bilirdimi? Hə, özü də etiraz etmirdi. Xəstəyə kömək edirsə, qoy qəbul etsin. Xanım Emily həkimə deyirdi ki, bu kapsullar onun dərmanlarından daha yaxşı kömək edir. O isə gülərək bütün həbləri sınaqdan keçirməyi məsləhət görürdü. Xanım daha bir şey qəbul edirdimi? Xeyr, Bellanın əri əcnəbi həkim ona şüşədə nəsə gətirmişdi. Sahibəm ona minnətdarlığını bildirsə də, dərmanı mətbəxtdəki əlüzyana boşaltdı. Özüm gördüm. Məncə xanım düz edirdi. Bu əcnəbiləri kim bilir? Xanım Tanios da onun bunun etdiyini görmüşdü, elə deyildimi? Hə, yazıq olduqca məyus olmuşdu. Əlbəttə ki, onun ərinin pis niyyəti olmayıb. Ola bilsin. Fikrimcə, xanım Arundelin vəfatından sonra onun qəbul etdiyi bütün dərmanları atıblar. Əlbəttə, cənab, bunu tibb bacısı etdi. Xanım Lonson isə hamam otağındakıları ləğv etdi. Kapsullar da orada idi. Xeyr, onlar büfetin tenində idilər. Yeməkdən sonra qəbul olunurdu, müəyyən edilmiş vaxtda. Onların başı söhbətə qarışıq olduğunda mən dəhlizə tərəf gizlincə getdim. Bob yatmaq üçün öz döşəməsində uzanmışdı. Sevimli oyuncağı yanında idi. Yavaşca fit çalaraq iti oyatmağa çalışdım. Qonaq otağına qayıdanda Poirot artıq qulluqçudan, həkim Tanyosun qəflətən bazar günü xanımın vəfatından qabaq gəldiyi barədə soruşurdu. Bəli, cənab Charles və Teresa gəzməyə getmişdilər, amma həkim onları gözləmədi. Xanım yatağında uzanmışdı. Həkimin gəldiyi barədə olduqca biləndə təəccübləndi. Həkim Tanyos, o soruşdu. Xanım Tanyos da onunladır. Mən dedim ki, centilmen təkdir. Onda sahibəm ona bir dəqiqəyə aşağı düşəcəyini deməyimi əmr etdi. Həkim çox qaldı? Yarım saata yaxın qaldı, amma gedəndə olduqca narazı idi. Bəlkə gəlişinin səbəbi haqqında nəsə deyə bilərsiniz? Elenin siması birdən qızardı. Mən heç nə bilmirəm, cənab. Mən qapı arxasında qulaq asanlardan deyiləm. Mən bu sualı xanım Lonsona versəydim, sizcə o cavab verə bilərdi? O bilməsə, deməli, heç kim bilmir. Elen kinayə ilə dedi. Zəhmət olmasa deyin, xanım Lonsonun yataq otağı sahibəniz kininki ilə yanaşıdır. Poirot başladığı söhbəti sanki unudaraq dedi. Yox, cənab, xanım Lonsonun otağı pləkənin yanındadır. Göstərə bilərəm. Mənim dostum razılaşdı. Qadının dalınca divara yaxın addımlamağa başladı. Yuxarıya çataraq dedi. Mən nə isə ilişdim, deyəsən bu mıxdır.
Bəli, cənab, o yəqin ki, təmirdən sonra qalıb. Mən də paltarımla ona tez-tez ilişirəm. Deməli, mıx burada çoxdandır? Ola bilər, amma dəqiq bilmirəm. İlk dəfə sahibəm pilləkəndən yıxılandan sonra gördüm. Onu çıxarmaq istəsəm də alınmadı. Deyəsən, mıxa nəsə dolanmışdı, elə deyilmi? Düzdür, cənab. Onun üstündə nazik qarmaq vardı. Mən başa düşmədim, o nə üçündür? Poirot artıq tanış olan otaqları dolaşdı. O diqqətlə baxırdı, sonra pilləkənə çıxdı. Digər iki yataq otağına baxdı. Nəhayət sahibənin iri otağına girdi. Biz aşağı düşəndə dostum burada bağa çıxışın olub-olmadığı ilə maraqlandı. Bəli, var cənab, indi ora çox gözəldir. Bağban hələ də işləyir. Angus? Hə, buradadır. Xanım Lonson evi qoruyub, onu baha satmaq istəyir. Yəqin ki, o düzgün edir. Belə cənnətə bənzər yeri Tanrı da itirməyə izin verməz. Bağ həqiqətən də sakitliyi və bolluğu ilə adamı valeh edirdi. Gəzişərkən biz bitkilərlə dolu şəbəndə yaxınlaşdıq. Orada hündür, torpağa batmış qoca kişi çalışırdı. O bizi hörmətlə salamladı. Poirot onu söhbətə dəvət etdi. Charles'ı görməyimiz haqda xəbər qocanı sevindirdi. O maraqla danışmağa başladı. Charles burada apreldə olmuşdu. Bəli, iki bazar günü, sahibəmizin vəfatından qabaq. Siz onunla görüşmüşdünüzmü? Bir neçə dəfə, amma cavan oğlan bibisinin evində çox qalmırdı. Restorana gedirdi, bəzən mənimlə danışırdı. Güllərdən? Onlarla da, arlaqlarla da maraqlanırdı. Alaqlarla? Poirot'un səsində ayıqlıq artdı. O, çolun yanında olan dəmir qutuya baxdı. Charles sizin alaqlarla necə mübarizə apardığınız haqqında soruşurdu. O, bilirdi mən hansı vasitələrdən istifadə edirəm. Poirot qutunu səliqə ilə tərpədərək üstündəki yazını oxudu. Bu, o dərmandır. Çox təsirlidir. Baban Agnus qeyd etdi. Təhlükəli zəhərdir. Əgər düzgün istifadə olunsa, yox. Amma arsen tərkiblidir. Poirot qutunun ağzını açdı. Demək olar ki, heç nədir, o mızıldandı. Qoca kişi təəccüb etdi. Çox işlənib, mən heç bu qədər sərf olunduğunu bilmirdim. Müəyyən ölçüsü var axı. O sanki çaşqınlıqda idi. Biz bağın gözəlliyi haqqında danışaraq onun fikrini dağıtmağa çalışdıq. Sonra isə çıxıb getdik. Əczacı və həkimlə söhbətlər. Alaqları məhv edən dəmir qutunun içindəki maddə mənim fikirlərimə tamamilə yeni gedişat verdi. Bu, mənim rastlaşdığım birinci şübhəli sübut idi. Charles'ın qəribə marağı və qoca bağbanın qutunun yarısından çoxunun boş olduğu haqda təəccüblənməsi məni düşünməyə vadar edirdi. Poirot mənim narahatlığıma baxmayaraq olduqca sakit idi. Zəhərin müəyyən hissəsi götürülübsə, bu, Charles'ın günahı olmaya da bilər. Amma bağbanla zəhər haqda ən çoxu danışıb. Cinayətə belə hazırlaşmaq ağıllı hərəkət deyil. Amma nəsə məni zəhəri məhz bağbanda axtarmağa məcbur etdi. Bu vəziyyət Charles'ı mənfi tərəfdən qələmə verir. Siz Elenlə qoca xanımın xəstəliyi haqqında söhbəti xatırlayın. Əlamətlər arsenlə zəhərlənməyə dəlalət edir, elə deyilmi? Qarın nahiyəsində ağrı, qusma olub, mənim yadıma düşdü. Bəlkə zəhər deyil, qara ciyər xəstəliyidir, ölüm sirrozdan baş verib. Poirot, burada təbii ölüm haqda deyil, qətildən söhbət getməlidir. Deyəsən, bizim rollarımız dəyişilib. O, çevrilərək əczaxanaya tərəf getdi. Əczacı ilə daxili xəstəliklər haqda danışandan sonra Poirot işlətmə dərmanı aldı. Getməyə hazırlaşanda onun nəzərlərini gözəl tərtibatlı liver kapsulara cəlb etdi. Çox yaxşı dərmandır, cənab, olduqca təsirlidir, əczacı dedi.
Xanım Emily Arundel onu qəbul edirdimi? Bəli, cənab. Little Greenhouse-undakı qoca qadını onlardan alıb. Qadın keçmişdə qalma idi, indi onlardan yoxdur. Mən ona hörmətlə qulluq edirdim. O çox dərman alırdı. Elə də yox, digər yaşlılara nisbətən az. İndi isə ortağı olan xanım Lawrence-un onun varidatını əldə edib. Xanım Arundel müntəzəm olaraq bu kapsulları alırdı. Xeyr, onlardan bir dəfəlik 3 aylıq almışdı. Vəfatına qədər də istifadə edirdi. Onun qohumu həkim Tanios su dərmanı hazırlamaq üçün gəlmişdimi? Əlbəttə, su dərmanı çox maraqlı və yeni tərkibli idi. Mən qabaqlar ondan görməmişdim. Tərkibi başqalarından olduqca fərqli idi. Onun arvadı da buradan dərman alıb. Qadın iyi adıma düşmür. Uyğu dərmanı üçün gəlmişdi. Hə, bu içili, tərkibli dərman idi. Deyəsən, narkotik təsirli. Bu dərmanla indi çətindir. Həkimlər onları yazmaq istəmirlər. Bəs ona təyinatı kim vermişdi? Yəqin ki, əri. Hər şey qaydaya uyğun olsa da, qadınlarla biraz ehtiyatlı olmaq lazımdır. Poirot liver kapsullarından bir bükülü götürmək qərarına gəldi. Minnətdaram, cənab. Sizə hansı miqdarda verim? Yəqin ki, nə qədər çox olsa yaxşıdır, amma 50-liyi götürün, cənab. Bundan xanım Arundel də alırdı. Deməli, xanım Tanios ikili təsirli yuxu dərmanlarını alırmış. Biz əczaxanadan çıxan kimi Poirot söhbətə başladı. Siz düşünürsünüz ki, qoca xanım Arundel xloral həm narkotik, həm də hipnotik təsirə malikdir. Ağrıları zəiflətmək və yuxu gətirmək üçün istifadə olunur. Amma müəyyən müddətdən sonra öyrəşmə apı yaradır. Poirot başa saldı. Yəqin ki, xanım narkotik təcrübəli dərmana öyrəşib. Poirot tərəddüd etdi və olduqca mənasız tərzdə dedi. Elə deyil, amma bu nəyə dəlalət edir? George'un restoranında yemək dadsız idi, amma Poirot əsasən şorbanı gözləyirdi. Dadlı şorba hazırlamaq olduqca asandır, Hastings. O şikayətlənərək dilləndi. Mən bu haqda onunla söz güləşdirmirdim. Günorta yeməyindən sonra biz qoltuqlu oturacaqlarda əyləşərək qazetləri vərəqləyirdik ki, birdən mən kiminsə Poirot'un adının çəkdiyini eşitdim. O hardadır? Burada? Mən onu tapmalıyam. Qapı açıldı. Həkim Granger qızarmış siması ilə və qəzəbdən bərəlmiş gözləri ilə otağa girdi. Siz buradasınız, Erkül Poirot. Sizi hansı şeytan mənə o qədər yalan danışmağa məcbur edib? Mənim təcrübəmə baxmayaraq, Poirot olduqca zərif səslə ona müraciət etdi. Əziz həkim, icazə verin, sizə başa salam. Sizə icazə verim? İcazə? Lənət şeytana, mən sizi hər şeyi başa salmağa məcbur edəcəyəm. Siz xəfiyəsiniz, hər işi bilməyə çalışan, çox maraqlanan casus. Mənim yanıma gələrək qoca general Arundel haqqında yazdığınızı uydurmuşdunuz. Özünüzü digərlərindən ağıllı hesab etməyin. Mənim haqqımda sizə kim məlumat verdi? Poirot soruşdu. Kim dedi? Əlbəttə ki, xanım Peabody. O, sizin kim olduğunuzu tez aşkar edib. Xanım Peabody, mən elə də düşünürdüm. Poirot fikirli halda dilləndi. Həkim Granger daha da əsəbləşdi. Sizin açıqlamalarınızı gözləyirəm, cənab xəfiyyə. Olduqca asandır. Qatili tapmağa çalışıram. Nə baş verib? Kimi? Poirot sakit tərzdə davam etdi. Xanım Arundel vəfatından biraz əvvəl pilləkənlərdən yıxılmışdı, elə deyilmi? Buradan nə irəli gəlir ki, öz axmaq itinin topunu ayaqlayaraq sürüşüb? Poirot razılaşmayaraq başını tərpətdi. Yox, həkim, artıq bu top və itlə bağlı deyil. Pilləkən boyunca ip çəkilib və qoca qadın ona ilişərək yıxılıb. Xanım Arundel öz şübhələri haqda mənə məktub yazıb. Amma bədbəxtlikdən o bizə gec satıb. Poirot pilləkənin yuxarısında vurulan mıxdan başlayaraq
hadisənin bütün xırdalıqlarını həkimə anlatdı. O qaşqabaqla dinləyirdi. Mənim vəziyyətim olduqca çətin idi. Axı mən vəfat etmiş insanın tapşırığını yerinə yetirmək istəyirdim. Mənim borcum bu işi axıra çatdırmaqdır. Həkim Grangerin qaşları çatıldı. Siz ipi pləkəndə kimin bağladığı haqda bir fikriniz varmı? Şübhələrim var, sübutum yoxdur. Mənim fikrimcə qoca xanımın ölümü təbii deyil, Poirot dedi və bağbanla söhbəti də ona danışdı. Həkim diqqətlə qulaq asdı, sonra dedi. Sizin tərəddüdlərinizi başa düşürəm. Arsen tərkibli zəhərlənmələr çox fəsadı yoxdursa da, keskin mədə sancıları kimi qələmə verilir. Bu maddə ilə zəhərlənmənin əlamətləri müxtəlifdir. Bəzən heç hiss olunmur da. Sizə həkim kimi güvənmək olar? Mənim fikrimə əsas tutun. O isə bundan ibarətdir ki, arsen tərkibli zəhərlənmə qeydə alınmayıb. Qara ciyərin fəaliyyətinin pozulması nəticəsində ölüm baş verib. Bu xəstəlik onu uzun müddət idi ki, narahat edirdi. Poirot əczaxanadan aldığı dərmanı həkimə göstərdi. Xanım Arundel bu kapsulları qəbul edirdi. Onların qadına ziyanı ola bilməzdimi? Heç cür. Onlar yüngül və ziyansız təsirə malikdir. Amma bəzən xanım ona təyin etmədiyim toz dərmanları da qəbul edirdi. Adətən siz özünüz onun üçün dərman hazırlayırdınız? Bəli, qaraciyər xəstəliyindən istifadə olunan zəif təsirli həblər yeməkdən sonra qəbul etmək üçün. İki qat miqdarda da açsıydı, ziyan verməzdi. Mən öz xəstələrimi zəhərləmirəm, cənab Poirot. Həkim Granger bizimlə sağlaşaraq getdi. Poirot kapsullardan birini açdı. Onun içində dəniz xəstəliyinə qarşı dərmanlara oxşar qəhvəyi rəngdə toz vardı. O ehtiyatla onlardan bir az dilinin üstünə qoydu. Simasındakı ifadə dərhal dəyişildi. Pilləkəndəki qadın. Ertəsi səhər biz məktub aldıq. O cəmi bir neçə cümlədən ibarət idi. Əziz cənab Poirot, Elen xəbər verdi ki, dünən Little Greenhouse-da olmuşsunuz. Bu günlər ərzində təkrarın ora baş çəkib məni görməyinizi xahiş edirəm. Sizə sadiq olan Wilhelmina Lonson. Deməli, o buradadır. Mən qeyd etdim. Maraqlıdır. Evin yeni yiyəsi niyə qayıdıb? Axı, mülk ona məxsusdur. Bunu deyərək Poirot gülümsündü. Digər sual ondan ibarətdir ki, mən onun nəyinə lazımam? Bu məktub mənim düşüncələrimdə əlavə cizgidir. Mənim əminliyim dəlillərin yoxluğundan azalmadı. Mən tamam dəqiqliklə qatilin adını bilirəm. İndi əsas odur ki, qatil bundan duyuq düşməsin. Mən kinayə ilə dedim. Poirot mənim dediyimi zarafat kimi deyil, tam ciddi qəbul edərək birdən mızıldandı. Düz deyirsiniz. Ehtiyatlı olmaq lazımdır. Bəlkə geyiminizin altından zirəkli qoyurucu vasitə geyinin, zəhəri aşkar etmək üçünsə güclü qoxu duymaq qabiliyyəti olan adam tutun. Bir sözlə şəxsi mühafizəçi tapın. Məsləhətlərinizə görə çox sağ olun, Hastings. Amma mən yalnız özümə əmin ola bilərəm. O, xanım Lonsona Little Greenhouse-da saat 11 üçün olacağını yazdı. Biz nahar etdik, sonra 11-ə 15 dəqiqə qalmışa qədər meydanda gəzişdik. Antik dükkanın pəncərəsindən gözəl qədim qoltuqlu oturacaqlar mənim nəzərimi cəlb etdilər. Sonra yolumuzu digər dükkana saldıq, amma heç nə almayaraq oradan da Little Greenhouse-a tələsdik. Elen bizi tanış qonaq otağına yola saldı. Birazdan xanım Lonson da gəldi, o çox həyəcanlı görünürdü. Bağışlayın, mən dolabları lazımsız əşyalardan təmizləyirdim. İnanmazsınız, orada iynələrlə dolu 24 qutu var idi. Onları xanım Arundel alıb, hə, alıb və unudub. Onlar da hamısı paslanıb. Adətən onları qulluqçulara milad bayramına hədiyə edirdi. Sahibəniz belə unutqan idi. Olduqca adətən şeyləri gizlədirdi. Lap özünün ehtiyatı üçün sümüyü bastıran it kimi. O gülümsündü, amma tez də dayandı.
İlahi, burada gülmək qorxuludur. Bu hisslərə lazımsız qapanmaqdır, deyə Poirot qeyd etdi. Gəlin, xanım Arundelin unutqanlığından danışaq. Məsələn, qoca xanımın məktubu qovluğunda qalıb unudulubmuş. Elen, mütləq mənə deməli idi. Xanım Lonson qızardı. Sizə məktub göndərmək, amma mənə bunu deməmək gözlənilməz ədəbsizlikdir. Bildiyimə görə xanımınız hər şeyi yalnız xoş məramla edirdi. Mənim fikrimcə bu mənim ziyanıma edilib, qisas kimi. Amma Elen unutmamalı idi ki, evin sahibəsi artıq mənəm. Poirot onun sözünü kəsdi. Deməli, siz məni bu gün görmək istəyirdiniz. Xanım Lonsonun əsəbliliyi dərhal itdi. Mən təkcə bilmək istəyirdim ki, Elen dedi ki, siz burada olmuşsunuz, amma mənə deməmişdiniz. Bunu başa düşmək mənim üçün çətin idi. Boynumu alıram, deməməyimin səbəbi o idi ki, məktubun gecikmə səbəbinin sizinlə bağlı olduğunu düşünürdüm. Orada Charles'ın oğurladığı pullar haqqında məlumat ola bilərdi axı. Xanım onunla razılaşdı. İndi isə sizə deyə bilərəm, pulun oğurlanmasını ilk dəfə burada öyrəndim. Məktubda isə qoca xanım mənə bədbəxt hadisə haqda yazmışdı. Onunla baş verən əhvalatdan? Pilləkəndə yıxılma səbəbini siz Bobun oyuncağı ilə bağlayırsınız. İşi isə pilləkənin başında nazik ipin çəkilməsindən asılıdır. Bunu it edə bilməzdi. Poirot bunu deyəndən sonra sustu. Xanım Lonson ağardı. Üzünü əsən əlləri ilə örtdü. Buna inanmaq mümkün deyil, cənab Poirot. Bu dəhşətdir, qorxudur. Əvvəlcədən hazırlanmış iş olduğunu düşünürsünüz? Alınsaydı, qabaqcadan düşünülmüş qətl sayılardı. Orada mıx var. Ona nazik ip bağlanıb, görünməsin deyə yaxşıca örtülüb. Deyin, siz naməlum qətran qoxusunu duymamışdınızmı? Xanım yenidən diksindi. Qəribədir, bu necə təsadüfdür? Mən isə onda heç cür başa düşə bilmirdim. Xəfiyə ona diqqətlə qulaq asmağa başladı. Sizin bizə köməyiniz dəyə bilər. Nə vaxt və harda bu qoxu əmələ gəlmişdi? Qonaqlarımız gələn vaxt, Pasxa həftə sərəfəsində, qoy yadıma salın məhz hansı gündə, bazar, çərşənbə axşamı deyildi. Həkim Donaldson gəldiyi gün idi. Çərşənbə onlar artıq getmişdilər. Deməli, bankın istirahat günü olan bazar ertəsində. Mən belə günləri narahatlıqdan yata bilmirəm. Şam yeməyi yalnız soyuq ətdən ibarət idi. Ona görə də mən xanım Arundelin bununla bağlı qəzəblənəcəyindən qorxurdum. Şənbə günü əti 7 funtun əvəzinə 5 funt sifariş etmişdim. Xanım Lawrence nəfəsini aldı və davam etdi. Yuxusuz uzansam da, ola bilsin arada biraz mürgüləmişəm. Birdən ayaq səsini ayıldım. Yatağımda oturaraq havanı qoxladım. Həmişə yanğından qorxmuşam. Gələn qoxu tüstü deyildi, əksinə, döşəmə qətranına bənzəyirdi. Mən onu dayanmadan qoxlayırdım. Birdən küsküdə qadın əksi gördüm. Mən gecələr heç vaxt otağımın qapısını bağlamırdım ki, sahibəmin səsini işidim. Siz kimi gördünüz? Terezanı. O üçüncü pilləkəndə dizi üstə oturmuşdu, başını da aşağı eğmişdi. Mən də bunun qəribə olduğunu düşündüm. Bəlkə o xəstələnib, birazdan oturub getdi. Mən də onun nə saxtardığını fikirləşdim. Sonra bu hadisəni unutdum. Siz əminsiniz ki, o Tereza idi? Hə, bəlkə xanım Tanios və ya başqası? Yox, məhz Tereza. İcazə verin, bir təcrübə keçirək, Poirot xahiş etdi. Yuxarı qalxaq və hadisəni təkrarlamağa çalışaq. Başa düşmürəm. Xanım Lonson özünü itirmişdi, amma onun ardınca pilləkənlərlə qalxdı. Poirot otağa girərkən həqiqətən də əmin oldu ki, pilləkənin yuxarı hissəsi güzgüdə görünür. İndi isə xanım, danışdığınızı göstərməyə çalışın. Xanım Lonson təkrarladı.
Məni bağışlayın, xanım, amma bu işıqla siz pləkəndə dayanan adamı aydın görə bilməzdiniz. Bəlkə o Tereza Arundel deyil, digər bir qadın idi. Cavabında xanım Lonson etirazını bildirdi. Yox, cənab Poirot, mən tamamilə əminəm. Terezanı olduqca yaxşı tanıyıram. Bu, o idi. Onun əynində tünd rəngli paltar və baş hərfləri olan iri qaşlı bəzək sancağı da aydın gördüm. Siz hətta hərfləri belə seçdiniz? Böyük T və A hərfləri. Mən o sancağı yaxşı tanıyıram. Tereza onu tez-tez taxır. And içə bilərəm ki, bu Tereza idi. Son sözlərində ona xas olmayan qətilik var idi. Siz and da içirsiniz, Poirot soruşdu. Bu mütləqdirsə, əlbəttə. Biz Londona qayıtmalıyıq, xanım. Siz burada bir müddət qalacaqsınızmı? Yox, elə bugün geri dönürəm. Aydındır, sağ olun. Əziyyət verdimsə üzr istəyirəm. Cənab Poirot, mən çox kədərliyəm. Əziz və yazıq qadın. Bu həyat necə də sərtdir, dünya isə dəhşətlidir. Poirot onun əlində bərk tutaraq sözlərinə ara verdi. Deməli, siz and içə bilərsiniz ki, gecə pləkəndə Tereza Arundeli dizi üstə oturan gördünüz? Bəli. Bəs siz məni əmin edirsiniz ki, spiritik seans zamanı xanım Arundelin başının ətrafında qəribə işıqlanma görmüşdünüz? Xanım ağzı açıq vəziyyətdə dondu. Cənab Poirot, deməzdim işıqlanma. Başının ətrafında nazik işıq zolağını görmüşdüm. Bu olduqca maraqlıdır, xanım. Sir olaraq saxlayın və heç kimlə paylaşmayın. Həkim Tanyos bizi ziyarət edir. Ertəsi gün biz evdən çıxandan sonra mənim dostumun simasının ifadəsi dəyişdi. O qaşqabaqlı oldu. Qətiyyətlə dedi, bilirsiniz, Hastings, biz yenidən təcili Londona qayıtmalıyıq. Bu mənim ən böyük arzumdur, mən cavab verdim. Sizin ağlınıza nəsə gəlib? Kimin pləkəndə olduğunu fikirləşirəm, Tereza. Bu iddiada müəmmalı yalan var. Amma xanım əmindir ki, bu Terezadır. İşıq aydın deyildi və xanım Lonson çaşa bilərdi. O yataq otağındakı güzgü. Tereza Arundel'a baş çəkmək lazımdır. Düzünü öyrənmək üçün bəlkə o hər şey inkar edəcək. Bəyən pləkəndə düz üstə oturmaq cinayətdir. Bəlkə Tereza sancağını axtarırdı. Bəs qətranın qoxusu? Qapını açan qulluqçu həkim Tanyosun bizi gözlədiyini dedi. Həkim Tanyos, o hardadır? Qonaq otağında, xanım da gəlib cənab. Sizi tapmadığına görə təəssüflənirdi, axı mən geri dönəcək vaxtınızı dəqiq bilmirdim. Xanımı təsvir edin. Orta boylu, tünd saçları, açıq mavi gözləri vardı. Əynində boz rəngli paltar dəsti və ənsəsində olan papaq vardı. Bu xanım Tanyos olub, mən dedim. Qadın olduqca həyəcanlı idi və dərhal sizi görmək istəyirdi. O nə vaxt gəlmişdi? 11-in yarısı olardı. Poirot qonaq otağına gedərək fikirli halda başını tərpətdi. İkinci dəfədir ki, xanım Tanyos etirafını dinləyə bilmirəm. O bizə nə demək istəyir axı? Üçüncü dəfə bəxtimiz gətirər. Mən dostumu sakitləşdirməyə çalışdım. O olacaqmı? Yaxşı, gedək ərini dinləyək. Həkim qoltuqlu oturacaqda əyləşərək Poirot'un psixologiya üzrə kitablarından birini oxuyurdu. Bizi görərək dərhal ayağa qalxdı. Qəflətən gəldiyimə görə üzr istəyirəm. Zəhmət olmasa oturun, sizə bir badə xeyrəs təklif etmək istəyirəm. Minnətdaram, cənab Poirot. Mən arvadım barədə çox narahatam. Bağışlayın, amma nə baş verib? Siz onu bugün yəqin ki, görmüşsünüz. Yox, dünən sizinlə mehmanxanada sonuncu dəfə rastlaşmışdıq. Mən elə bilirdim ki, o bugün sizin yanınıza gəlib. Poirot tələsmədən içkiləri qədəhlərə süzdü. Onun bu ziyarəti üçün əsas varmı? Dəyərli səbəb olmasa da, mənim arvadımın sağlamlığının vəziyyətindən narahatam. O xəstədir? Qorxulu haldır, əsəb sarsıntısıdır.
Nevrasteniya artır. Son 2 ayda mənə qarşı münasibəti belə dəyişib. O tez coşur, amma nədənsə qorxur. Bəzən sayaqlayır da. Həqiqətən? Mənə elə gəlir ki, o təqib olunma qorxusu ilə yaşayır. Keçici vəziyyətdir. Mənim narahatlığımı başa düşürsünüz? Təbii, amma başa düşmürəm bura niyə gəlmişsiniz. Mən sizə necə kömək edə bilərəm? Həkim biraz utanırdı. Bilirsiniz, mən fikirləşirdim ki, arvadım yanınıza qeyri-adi xəbərlərlə gəlib. O əmindir ki, məndən qorunmalıdır. Yenə də təkrar edirəm. Niyə mənim yanıma gəlmişsiniz? Siz əla xəfiyyəsiz, cənab Puaro. Siz onun indiki vəziyyətinə təsir edə bilərsiniz. Mən olduqca narahatam. Mən arvadımı sevirəm. Onun mənimlə tam yad ölkəyə getməsini, qohumlarını tərk etməsini yüksək qiymətləndirirəm. Bu neçə gün ərzində isə mən kədərdən demək olar ki, dəli olmuşam. Yalnız bir çıxış yolu görürəm. O nədən ibarətdir? Yaxşı istirahət, tam sakitlik, lazım olan müalicə. Tam əminəm ki, o sanatoriyada bir ay qalsa sağalar. Aydındır. Puaro heç bir ifadə bildirmədən dedi. Tanios davam edirdi. Ona görə də xahiş edirəm, arvadım gələn kimi mənə xəbər verin. Sözsüz ki, dərhal zəng vuraram. Siz hələ də Durkheim mehmanxanasındasınız? Hə, elə indi ora qayıdıram. Arvadım səhər nahardan sonra tələsik harasa gedib. Bəs uşaqlar? Onları da özü ilə aparıb. Aydındır. Tanius getməyə hazırlaşırdı. Minnətdaram, cənab Puaro. Bunu demək çətin olsa da mənim borcumdur. Arvadım sizə təqib haqqda müəmmalı hadisə danışsa inanmayın. Bu, xəstəliyin nəticəsidir. Çox təəssüf edirəm, Puaro maraqsız halda dedi. Əsas çətinlik də elə bundan ibarətdir. Yaxın adamdan xəstəliyə görə birdən sənə düşmən kimi baxmasıdır. Sizə bir söz deməliyəm. Xəfiyyənin səsi qapıda olan həkimi geri qaytardı. Arvadınıza nə vaxtsa yuxu dərmanı yazmısınızmı? Tanius diksənən kimi oldu. Mən? Yox, axır vaxtlar dəqiq bunu etməmişəm. Qabaqlar xloralın ona yaxşı təsir göstərdiyinə görə təyin etmişəm. Sizin vaxtınızı daha almayım, həkim Tanius. Ola bilsin, arvadınız artıq mehmanxanadadır. Əminəm ki, belədir. Qonaq otaqdan çıxdı. Puaro isə telefona yaxınlaşaraq xanım Taniusun mehmanxanada olub-olmamağı ilə maraqlandı. Məlumata əsasən o səhər çıxıb, sonra saat 11-də qayıdaraq əşyalarını yığıb və naməlum istiqamətdə gedib. Xanım Taniusu harda axtarmalı olduğunu Puaro bilmirdi, amma çox narahat idi. Dərhal Tereza Arundelin yanına getmək qərarına gəldik. Tereza hər şeyi inkar edir. Biz içəri girəndə Tereza evdən getməyə hazırlaşırdı. O olduqca cazibədar görünürdü. Xanım, sizin bir və ya iki dəqiqənizi ala bilərəmmi? Yoxsa siz tələsirsiniz? Puaro çox nəzakətlə soruşdu. Tereza güldü. Olar, mən həmişə harasa gecikirəm. Ona görə də biraz ləngiyə bilərəm. O Puaro-nu qonaq otağına keçirdi. Orada mən həkim Donaldson-u gördüm. Siz cənab Puaro ilə görüşmüşsünüz, elə deyilmi, Rex? Bəli, Market Basing-də Donald cavab verdi. O sakit görünürdü. Pəncərənin yanındakı qoltuqlu oturacaqda əyləşib kitab vərəqləyirdi. Tereza öz sevimli alçaq kətilində oturaraq Puaro-ya olduqca səbirsiz halda baxdı. Siz cənab Purvislə danışdınız. Nədən? Bu haqda sonra danışarıq. Mənim planım tam aydınlaşanda, xəfiyyə cavab verdi. Market Basing-də biz xanım Lonsonla danışdıq. Siz Pasxa bayramı ərəfəsində bibinizin evində olanda gecə pilləkəndə nə axtarırdınız, Tereza? Baxışlayın, Puaro, bu nə qəribə sualdır? Hər şey olduqca aydındır. Kimsə pilləkənin yuxarısında yerə mıx vurub. Sonra isə bilinməsin deyə onu qəhvəyi qətranla döşəməyə uyğun rəngləyib. Bu nə üçündür? Tereza başa düşməyərək soruşdu.
Mənim cüman etdiyimə görə o mıxa bir tərəfdən qısa ip dolanıb, digərində isə pləkənin çərçivəsinə bağlanıb ki, xanım Arundel otağından çıxan kimi ilişib, üzü aşağı yerə yıxılsın. Teresa etiraz etdi. Amma bibimin yıxılması səbəbi Bobun topu olub. Belə deyil. Sükut çöktü. Ona donulsun pozdu. O düşünərək sakit tərzdə danışırdı. Sizdə bunu sübut edən dəlillər varmı? Pləkəndəki mıx, xanım Arundelin məktubu, ortağı Lonsonun danışıqları. Xanım, Lonson deyir ki, bunu mən etmişəm. Bu yalandır. Mən heç vaxt belə bir iş görən deyiləm. Amma siz gecə pləkəndə dizi üstə dayanmışsınız. Bir dəfə də təkrar edirəm. Mən uzanandan sonra otağımdan çıxmamışam. Xanım Lonson sizi tanıyıb. O yalancıdır. Yəqin ki, Bellanı və ya qulluqçulardan hansınısa görüb. Əmin edir ki, sizin bəzəkli sancağınızı aydın görüb. Sancağımı? Hansını? Sizin baş hərfləriniz olan. Sizdə belə bir zinət əşyası varmı? Teresa heç nə demədən ayağa qalxıb otaqdan çıxdı. Yenidən sükut çöktü. Həkim Donaldson Poirot'a nifrətlə baxırdı. Qız bir azdan qayıtdı. Bu, dediyiniz sancaqdır. İki iri T və A hərfləri sancağın yonulmuş parlaq tərəfində aydın bilinirdi. Hə, onları güzgüdə görmək olardı. Çoxdandır ki, onu taxmıram. Məni bezdirib. Özü də Londonda hər ikinci qız bundan taxır. Siz onu özünüzlə Little Greenhouse aparmışdınız? Deyəsən, hə, dəqiq aparmışdım. O mənim geyimim yaşıl yun könnəyimə taxılmışdı. Onu kimsə götürə bilərdi, sonra yerinə qoymaq şərti ilə. Etmədiyim şeyi onu da bilmərəm. Poirot sancağı əlində fırlatdı. Sonra güzgəyə yaxınlaşaraq pencəyinin üstünə vurdu. Orada biraz dayandı. Sonra geriyə çevrildi. Birdən dedi, mən necə də səfihəm, əlbəttə. O Terezaya yaxınlaşaraq sancağı ona qaytardı. Düzdür, xanım, sizin sancağınızın bu işə heç bir adiyyatı yoxdur. Mən necə də axmağam. Bunu eşitmək xoşdur. Teresa olduqca sərt tərzdə dedi. Poirot'un ehtimalı. İndi yolumuz haradır? Mən Poirot'a müraciət etdim. Geri, evimizə. Bəlkə xanım Tanios orada olar. Xanım Tanios, mən onu tamamilə unutmuşdum. Bir dənə də sir. O, ərinin icazə vermədiyi nədənsə danışmaq istəyir. Poirot, mən tamamilə çaşdım. Bu hadisədə şübhəli olmayan şəxs var və ya hamı cinayətdə iştirak edib. Cəm şəklində törədilən qətil, ailəvi cinayət? Yox, zamanı dəyişib. Burada bir insan günahkardır, amma o səhv buraxıb. Mən isə indi bir şey nümayiş etdirəcəm. Bu an biz evə yaxınlaşdıq. Qulluqçu qapını açdı. Poirot'un sualına o inkarla cavab verdi. Yox, cənab, xanım Tanios gəlməyib, zəng də vurmayıb. Mənim dostum olduqca narahat halda qonaq otağında gəzişirdi. Sonra dəstəyi götürərək Durkheim mehmanxanasına zəng vurdu. Həkim Tanios, bu Erkül Poirot'dur. Sizin arvadınız qayıdıbmı? Xeyr, heç bir məlumatım yoxdur. Poirot dəstəyi astı. Həkim deyəsən, həqiqətən də bilmir ki, arvadı hardadır. Səsində təbii narahatlıq hiss olunur. Polisə də müraciət etmək istəmir. Onu başa düşmək olar. Bəs niyə mənim köməyimi istəmir? Bunu dərk edə bilmirəm. Özü hər şeyə qadir olduğunu düşünür. O fikirləşir ki, qadın uzağa gedə bilməz. Pulu azdır və yanında az yaşlı uşaqları var. Hə, gözləyin bir dəqiqə. Mən sizə bir şey nümayiş etdirəcəkdim axı. O masaya yaxınlaşaraq dolabı açdı. Qalın kağız parçasını çıxartdı. Onu qayçı ilə kəsəndən sonra taxmağımı xahiş etdi. İndi bunu sizin üst geyiminizin kənarına taxacam. Poirot mənə yaxınlaşdı. Güzgüyə baxın. İndi sizin baş hərfləriniz olan dəbli, adi, qalın kağızdan düzəldilmiş sancağınızı bəyənirsinizmi? Mən güzgüyə baxaraq gülümsündüm. Əhsən Poirot.
Tereza Arundelin sancağına bənzəyirdi. Lakin mənim baş hərflərimlə idi. A və G. İndi isə Hastings. Üst geyiminizi soyunub mənə verin. Təəccüblənsəm də onun dediyini etdim. Puaro özü geyindi. Mənə baxın dostum, indi sizin baş hərfləriniz necə görünür? Mən onun dediyini etsəm də heç nə başa düşmürdüm. Anlayanda isə Puaro'ya dedim. Mən necə də axmağam. İndi sancaqdakı baş hərflər güzgündə əksinə oxunurdu. G və A. Yadınızdadır, Hastings, xanım Lonson bizi əmin edirdi ki, Terezanın sancağındakı hərfləri görüb. Qızı isə güzgüdə görüb axı, deməli hərfləri əksinə oxuyub. Amma xanım tam əmindir ki, Terezanı görüb. Yadınızdadırmı, dostum? Onun alatoranlıqda qızı tam aydın görməyəcəyini deyəndə o vəziyyətdən necə çıxdı? Dərhal sancağı və hərfləri yadına saldı, yalanın tez açılacağını düşünməyərək. Mən öz hazır cavablığımdan çox razı idim. Telefon zəngi bizim söhbətimizi kəsti. Puaro dəstəyi qaldırdı. Bəli, hə, sözsüz ki, bu rahat olardı, günorta saat 2-də. Puaro dəstəyi qoyaraq təbəssümlə mənə sarı çevrildi. Həkim Donaldson görüşmək istəyir. Sabah gələcək. Deyəsən, biz bu işin sonuna yaxınlaşırıq. Xanım Tanios danışmaqdan imtina edir. Səhər nahardan sonra mən Puaro'nun yanına gələndə, o yazı masasının arxasında oturmuşdu. Dostum, nə edirsiniz? İstəyirsiniz ki, bu gün qətlə yetirildiyiniz halda vəsiyyətnaməniz hazır olsun? Bilirsiniz, Hastings, siz həqiqətdən o qədər də uzaq deyilsiniz. Hansısa xəbərlər var? Həkim Tanios zəng vurmuşdu. Onun arvadı haqqında hələ də məlumatı yoxdur? Yox. Sizcə Puaro yazıq arvadı özünə qəsd edib, ümid edirəm ki, o tezliklə tapılar. Sizin xoş niyyətli olmağınız məni valeh edir, Hastings. Amma indi mənim üçün ən əsas xanım Lonsonla görüşüb danışmaqdır. Əzizim cənab Puaro, sabahınız xeyir. Mən hələ yeri yığışma bitirməmişəm. Bella gələndən işlərim çoxalıb. Biz içəri girən kimi xanım Lonson danışmağa başladı. Nə dediniz, Bella? Hə, xanım Tanios uşaqlarla gəlib. Onlar çox yorğundurlar, yazdıqlar. Bilmirəm nə edim, o ərini tərk edib. Ondan boşanır. Dediyinə görə, hə, məncə bədbəxt elə düz addım atır, heç nəyi başa salmır, yalnız deyir ki, ərini tərk edib və yanına bir də qayıtmayacaq. Bu ciddi addımdır. Əri ingilis olsaydı, bu fikrindən onu daşındırardım, amma o əcnəbidir axı. Bella olduqca qorxmuş, görünür, yazsıq. Əri ona nə edə bilərdi ki? Bu haqda düşünmək belə istəmirəm. Qadın onun yanına dönmək məcburiyyətində deyil. Düzdürmü, cənab Puaro? Bella istəmir ki, əri bilsin o hardadır. O pis görünür? Hə, dərd çəkir. Olduqca qorxub. Pulu olmasa da bu onu maraqlandırmır. Bella sənəti olmasa belə özü pul qazanmaq istəyir. O uşaqlarla gecəni Padikdan yaxınlığındakı kiçik mehmanxanada keçirib. Mənim yanımasa hara gedəcəyini bilmədiyi üçün gəlib. Siz ona kömək etmək istəyirsiniz, bu müsbət haldır. Bilirsinizmi, cənab Puaro, mən bunu özümə borc sayıram, mənzilim kiçik olsa da. Xanımı uşaqları ilə bircə Little Greenhouse-da yerləşdirmək olardı. Mən onu ora yollayardım, amma ərinin xəbərini olacağından qorxuram. Ona görə də kral yolunda yerləşən Wellington mehmanxanasında onlar üçün iki otaq tutmuşam. Qadın orada Peters adı ilə qalır. Aydındır. Puaro'nun səsinin ifadəsi çox mənalı idi. Mən onu görmək istəyirdim. Qadın dünən yanıma gəlib, amma mən evdə olmamışam. Həqiqətən mi? Bella mənə deməyib. İndi onu çağıraram. Qadın çıxdı və biz onun səsini eşitdik. Bella, əzizim, sizi cənab Puaro görmək istəyir. Mən qadının xarici görünüşündən məyus oldum. Gözlərinin altında qara dairələr vardı, yanaqları bozuntulu idi, simasında isə qorxu ifadəsi vardı.
Puaro onu xoşməramla qarşıladı, oturmağı təklif etdi. Gəlin, biraz da danışaq xanım, siz dünən mənim yanıma gəlmişdiniz. Qadın razılıqla başını tərpətdi. Təəssüf edirəm ki, mən olmamışam. İndi buradayam və sizi dinləməyə hazıram. Xanım Tanios barmaqlarındakı üzüyü fırladır, cavab vermirdi, sonra imtina edərək başını tərpətdi. Mən bunu edə bilmərəm. Qorxursunuz, xanım? O, bilsə məni və uşaqları bədbəxtlik gözləyir. Yetər, bu cəfəngiyatdır. Bu, düzdür. Siz onu hələ tam tanımırsınız. Sizin ərinizi, xanım? Hə, əlbəttə. Sizin əriniz dünən yanıma gəlmişdi. Qadının simasında narahatlıq ifadəsi əmələ gəldi. Zəhmət olmasa ona deməyin ki, mən buradayam. Ərim yəqin sizə dedi ki, mən dəliyəm. O, hesab edir ki, siz çox əsəbisiniz. Məni xəstəxanaya gizlədərək bəzi sirlərin üstünün açılmamasını istəyir. Bəs nə baş verir? Açıqlayın. Sizə söz verirəm ki, təhlükəsiz yerdəsiniz. Buna necə əmin ola bilərəm? Bu dəhşətdir. O cəmaatı həkim kimi inandıra bilir. Mən isə yox. Bəlkə siz də onun tərəfindəsiniz. Mən həqiqət tərəfindəyəm, Poirot cavab verdi. Dəhşətdir. Bu neçə ildir ki, davam edir. Uşaqlara görə mən heç bir şey edə bilmirəm. Bu, gecə zülmətinin müsibətinə oxşayır. İndi yenidən başlayıb. Mən onun yanına dönməyəcəyəm, uşaqları da verməyəcəyəm, gizlənəcəyəm. Mini Lonson mənə kömək edəcək. O çox mehriban və ürək açıqdır. Ərim mənim haqqımda nə deyib? Məndə təqib olma maniyası var, hə? Xanım, əriniz ona qarşı münasibətinizin dəyişdiyini dedi. Mənim qəribəliklərim haqda danışdı. Düzünü desəm, hə. Poirot birdən danışıq tərzini sərtləşdirdi. Siz yoldaşınızı xanım Arundelin qətli ilə bağlı ittiham edirsiniz? Qadın dərhal cavab verdi. Mən buna əminəm. Onda sizin borcunuzdur danışmaq. Hə, amma bu asan deyil. O xalanızı necə qətlə yetirdi? Bilmirəm necə, amma buna mənim ərim edib. Bu, həmin o sonuncu bazar günündə baş verib. Sizin əriniz xalanıza baş çəkməyə gedəndə? Məhz onda. Bağışlayın, xanım, amma siz nəsə gizlədirsiniz. Bizə düzünü deyin. Bella qəflətən ayağa qalxdı. Yox, bacarmaram. O mənim uşaqlarımın atasıdır. Bu mümkün deyil. Amma xanım, mən dedim axı, bacarmaram. Qadın bağırdı. Qapı açıldı və xanım Lawrence-ın içəri girdi. Siz danışdınız, Bella, əzizim, bir fincan çay və ya şoraba için, bəlkə biraz çaxır verim sizə. Minnətdaram, gedim uşaqlara baş çəkim, onlar nəzarətsiz qalıblar. Xanım Tanios gülümsəyərək dedi. Mehriban uşaqlardırlar, olduqca safdırlar, mən onları çox sevirəm, xanım Lonson dedi. Xanım Tanios ona sarı çevrildi. Sizsiz nə edəcəyimi bilmirəm, mənim qoruyucu mələyimsiniz. Kədərlənməyin, əzizim, hər şey yoluna düşəcək. Boşanmanın sərfəli şərtləri barədə hüquqşünasla məsləhətləşərsiniz. Bizim günlərimizdə bu çətin deyil, elə deyilmi? Qapının zəngi eşidildi. Xanım Lonson getdi. Bir dəqiqə sonra o yenidən qayıtdı. Qapını möhkəm bağladı. O, həyəcanla danışırdı. Əzizim, Bella, bu sizin ərinizdir. Əmin edirəm ki, ona heç nə demədim. Xanım Tanios digər otağa keçərək tələsik pıçıldadı. Deməyin ki, məni burada görmüşsünüz. Əlbəttə yox. Biz çıxışa sarı getdik. Puaro xanım Taniosu da bizimlə gəlməyə dəvət etdi. O sanki başını itirmişdi. Biz küçəyə çıxdıq, yolu keçdik, tenebr olduq. Wellington mehmanxanasının qarşısına çatdıq. Xanım Tanios otağına girən kimi ürəyini tutaraq divana yıxıldı. Poirot onu sakitləşdirməyə çalışdı. Narahat olmayın, mən sizə kömək edəcəyəm, amma əvvəlcə mənə qulaq asmalısınız. Mən artıq bəzi sübutları bilirəm və nə danışmaq istədiyinizi təxmin edirəm. Ona görə də sizi onları mənə söyləməyə məcbur etməyəcəyəm. İcazə verin, mən danışım, Erkil Poirot olaraq həqiqəti bilirəm. O, səhər hazırladığı həcmli zərfi onun əlinə verdi.
Sübutlar burdadır. Yazıları oxuyun. Razısınızsa mənə zəng edin. Nömrəm məktubun arxa tərəfində var. Qadın zərfi götürdü. Poirot davam edirdi. Amma bir şərtim var. Mehmanxanadan dərhal gedin. Nə üçün? Başqasına köçün. Məsələn, Canistona. Ünvanı deməyin. Qadın səssizcə razılaşdı. Xəfiyə bir vərəq çıxartdı. Bu, mehmanxananın ünvanıdır. Götürün və dərhal uşaqlarla ora yetişin. Məni başa düşdünüzmü? Xanım yenə də razılıq əlaməti olaraq başını tərpətdi. İndi o məzlum deyildi. Simasında qətiyyət və dəyər əmələ gəlirdi. Biz sağollaşaraq kiçik restorana getdik. Az müddətdən sonra isə oradan çıxaraq nəzarət etməyə başladıq. 5 dəqiqə sonra həkim Tanius xanım Lonsonun evindən çıxdı və Wellington mehmanxanasının əks olan tərəfə getdi. Xanım Tanius isə uşaqlar və yüklə taksiyə mindi. Çox gözəl. Biz öz işimizi gördük. Qalanı isə Allahın hökmünə buraxaq. Poirot dedi, o özündən çox razı görünürdü. Saat 2-yə yaxın Poirot'un evində telefon zənginin səsi gəldi. Mən dəstəyi götürdüm. Kapitan Hastings, danışan xanım Taniusdur. Cənab Poirot'a çatdırın ki, o tamamilə düzgündür və məndən lazım olan məlumatları almaq istəyirsə, sabah saat 10-da yanıma gəlsin. Səhər saat 10-da? Hə, yaxşı, deyərəm. Daha bir qurban. Telefon zəngi xanım Taniusdan idi, Poirot soruşdu. Və söhbəti ona danışdığımdan sonra razılıq əlaməti olaraq başını tərpətdi. Yaxşı, hər şey əla gedir. Biraz da dözmək lazımdır, Hastings. Vəziyyət tam aydınlaşacaq. Mən həmişə işin sonunda əsəbləşməyə başlayıram. Mən sual verdim. Biz kimdən şübhələnirik? Amma sual sanki havada asılı qaldı. Ertəsi gün səhər mən Poirot'un yanına gələndə o nahar edirdi və məktublara baxırdı. Telefon zəng çaldı, mən dəstəyi qaldırdım. Bu, cənab Poirot'dur. Sizsiniz, kapitan Hastings. Dəstəkdən ağlamaq və hönkürtü səsi gəlirdi. Xanım Lonson, mən çaşqın halda soruşdum. Hə, mənəm, dəhşətli hadisə baş verib. Nə olub? Bilirsinizmi, Bella, Wellington'u tərk edib. Mən ora dünən günorta getmişdim, dedilər qeydiyyatdan çıxıb. Əsas da odur ki, mənə bir söz belə deməyib. İndi fikirləşirəm ki, həkim Tanyosun arvadı haqda dedikləri düzdür. Nə baş verir, xanım Lonson? Ola bilsin ki, xanım Tanyos sizə hələ zəng etsin. Yox, zəng vurmayacaq. Bella çox miqdarda yuxu dərmanı qəbul edərək intihar edib. Yazıq uşaqlar, mən heç bir şey edə bilmirəm, yalnız ağlayıram. Siz bunu hardan bildiniz? Poirot məktublardan ayrılaraq söhbətimizə qulaq asmağa başladı. Mənə Canisto mehmanxanasından zəng vurdular. Ünvanımı onun çantasından tapıblar. Kapitan Hastings, bu dəhşətli deyilmi? Yazıb yetimlər anasız qaldılar. Bella dərin ruh düşkünlüyü vəziyyətində idi. Bu, pula görə ola bilməzdi. Mən axı onlarla pulları bölmək istəyirdim. Əminəm ki, əziz xanım Arundel buna qarşı çıxmazdı. Mehmanxanada hesab edirlər ki, bu bədbəxt hadisədir. Qadın hansı dərmanı qəbul edirdi? Hansısa yuxu dərmanı, deyəsən xloraldır. Hə, məhz onu, əziz kapitan Hastings, siz düşünürsünüz ki... Mən nəzakətsiz hərəkət edərək dəstəyi astım və Poirot'a sarı çevrildim. Xanım Tanyos, o əllərini yuxarı qaldırdı. İntihar edib, elə deyilmi? Hə, çox miqdarda yuxu dərmanı qəbul edib. Hastings, dərhal ora gedək. Canisto mehmanxanasına gedərkən biz susurduq. Poirot bəzən nəsə bundan pis hissi qovaraq kədərlə başını tərpədirdi. Siz hesab edirsiniz, bu bədbəxt hadisədir? Mən dözməyərək sualımı verdim. Yox, Hastings, mən bunu nəzərdə tutmurdum. Sübutlar az idi. Xanım Peters, o burada özünü belə adlandırırdı. İki uşaqla bura günorta saat 1-in yarısında gəlib. Onlar nahar ediblər. Saat 4-də onun üçün cavan adam yazılı kağız gətirib. Axşam 7-də şam ediblər.
öz otaqlarına qalxıblar. Səhər isə qulluqçu qadının otaqda vəfat etmiş tapıblar. Həkim çağırdıq. Ölümün bir neçə saat bundan əvvəl baş verdiyini dedi. Yatağının yanındakı masada boş stəkan vardı. Xanım yəqin ki, səhvən dərmanı artıq miqdarda qəbul edib. Həkim dedi, xloral güclü yuxu dərmanı deyil, ona görə də bu intihara oxşamır. Qadın nə yazılı kağız, nə də məktub qoymayıb. Xanım Lonsonun ünvanını və telefon nömrəsini tapdıq, onunla əlaqə saxladıq. Puaro otaqda hansısa kağız və ya məktubun olub-olmadığını soruşdu. Onun üçün gətirilən yazılı kağız da yox idi. Xanım Petersinin yanına bir kişi gəlib, o uşaqları aparıb. Qapçı onu olduqca müəmmalı təsvir etdi. Orta boylu, ağbəniz, hərbiçi qaməti varmış. Nəzərə çarpan bunlar olub. Bəlkə əriymiş, mən Puaro'ya müraciət etdim. Əzizim Hastings, sizin ehtimalınız tamamilə məntiqsizdir. Bəs onda o adam kim idi? Xanımın etibar etdiyi adam, ya da inandığı adamının göndərdiyi naməlum şəxs. Deməli, yazılı kağız da inandığı adamdan olub? Əlbəttə, o kağızı yandırıb? Hə, amma bu vacib deyil. Məzmununu mən təxminən bilirəm. Puaro əlimdən tutdu. Gedək, Hastings. Bizim işimiz ölülərlə deyil, diri adamlarladır. Puaro'nun son çıxışı. Səhər saat 11 idi. 7 nəfər Little Greenhouse-da yığılmışdı. Elkül Puaro divar sobasının yanında dayanmışdı. Charles və Teresa kiçik divanda oturmuşdular. Həkim Tanios qoltuqlu oturacaqda əyləşmişdi. Onun gözləri ağlamaqdan qızarmışdı. Qolunda qara sarğı vardı. Masanın yanında xanım Lonson özünə yer düzəltmişdi. Onun da gözləri qızarmışdı. Saç düzümü isə həmişəkindən də daha dağınıq idi. Donaldson yalnız Puaro'ya baxırdı. Bunu hiss edərək dostum öskürdü. Biraz təntənə ilə adəti üzrə danışmağa başladı. Xanımlar və cənablar, biz burada yığışmışıq ki, Emily Arundel'in qəfil vəfatının səbəblərini nəhayət aydınlaşdıraq. Heç bir araşdırma aparılmamışdı. Ona görə ki, ölümün xəstəlik nəticəsində baş verdiyini qərara gəlinmişdi. Puaro qoca xanımın məktubundan danışdı. Hətta onu oxudu da. O başa saldı ki, xanım Arundel'in şübhələrini yoxlamaq üçün hansı addımlar atıb. Onun təbii yolla vəfat etdiyinə də inanmadığını dedi. İndi sən mənim ilə bircə o günləri xatırlamağı təklif edirəm. Pilləkəndən, yıxılandan sonra o axşam yatağında uzanaraq bu hadisə haqqında düşünürdü. Və belə nəticəyə gəldi ki, orada top yox idi. Nəsə başqa bir səbəb vardı. Nə? Onun şübhələri artır. Amma bunu kim edib, o bilmirdi. Evdə 7 nəfər olub. 4 qonaq, ortağı və qulluqçular. Bunlardan birinə onun qəfil ölümünün xeyri olmayacaqdı. Qulluqçular deyirdilər, onlar uzun müddətdir ki, evdə yaşayırdılar və sahiblərinə sadiqdirlər. Qalır 4 nəfər. 3-ü ailə üzvüdür, biri isə kürəkəndir. Bunlardan 3-ü tam, biri isə dolayı yolu onun ölümündən maraqlı insanlardırlar. Xanım Arundel ailəsini çox sevirdi və qalmaqal istəmirdi. Zibili evdən çölə çıxarmaqla arası yox idi. Digər tərəfdən isə onun həyatına qarşı törənmiş suiqəst cəhdini cavabsız qoya bilmirdi. Onda xanım mənə, xəfiyə Erkül Puaro'ya məktub yazaraq ondan kömək etməyini xahiş edir. Sonrasını siz bilirsiniz, hüquqşünası cənab Purvisi çağırtdıraraq onun ölümündən yeganə maraqsız olan adamın adına yeni vəsiyyətnamə tərtib etdirdi. Xala öz bacısı qızından şübhələnsəydi, təkcə şəxsi təhlükəsizliyini qoruyardı. Amma ailəsi onun üçün çox dəyərli idi. Teresa da həmçinin. O ailə qurduqdan sonra yalnız xanım Donaldson olacaqdı. Amma Charles nəslinin davamçısı idi. Lakin ondan da şübhələnirdi. Bibinin onunla bədbəxt hadisədən 2 gün əvvəl söhbəti olmuşdu. O pul istəmişdi, xanım verməkdən imtina etmişdi. Oğlan özünü saxlaya bilməyərək ona hədə-qorxu gəlmişdi.
Ona görə də təxmin etmək olar ki, xanım Arundel məhz Charles'ın onun həyatına son qoymasına çalışdığını düşünə bilərdi. Cənab Purvis vəsiyyətnaməni gətirdikdə qadın ona dərhal da qol çəkir. Charles və Teresa növbəti bazar günündə ona dəyməyə gələndə, bibi qardaşı oğluna yeni vəsiyyətnamə haqqında xəbər verir, hətta göstərir də. Bununla xanım Arundel onun ölümünün oğlana heç bir fayda verməyəcəyini sübut etmək istəyir. Ümid edir ki, qardaş mütləq bacıya hər şeyi deyəcək, amma o susmağı seçir. Niyə? Günahını hiss edir. Cavan insan başa düşür ki, vəsiyyətnaməni bibisi onun sözlərindən sonra dəyişib. Bəlkə də qoca qadının yumuşalıb, təzə sənədi ləğv edəcəyinə ümid edirdi. Sizə deyim ki, xanım Lonson baş verən hadisənin günahkarı olsaydı, onda qoca qadın ilk olaraq qohumlarından şübhələnməyə vadar edərdi. Bu tamamilə mümkündür, amma hər şey əksinə baş verir. Xanım Lonson da sahibəsində ailəsinə qarşı nifrət oyatmaq məqsədi olsaydı, onda itin evdə bütün gecə olmadığını deyərdi. Bob olmayıbsa, deməli top da pləkəndə deyilmiş. Ortağı isə xanım Arundelin bundan xəbəri olmasını istəmirdi. Bu, xanım Lonsonun günahsızlığına dəlalətdir. Nəhayət ki, qadın dedi. Xanım Arundelin vəfatının səbəbini araşdıraraq, mən onunla ünsiyyətdə olan bütün adamlarla söhbət etdim. Məqsədim kimin buna qadir olduğunu araşdırmaq idi. Yığılışanlar Poirot'a nəfəslərini belə almadan qulaq asırdılar. Onların diqqəti xəfiyyəni ruhlandırırdı. Bir sübuta mən əvvəldən fikir vermədim. Xanım Julia Tripp və onun bacısı qoca qadının başının ətrafında sanki işıqlanma yandığını dedilər. Xanım Lonsonda ışığın ağzından çıxaraq nazik zolaq tək başının ətrafını dolaşdığını təsdiq edirdi. Deməli, qoca xanımın nəfəsi qaranlıqda ışıldayırdı. Bunu yaradan maddələr o qədər də çox deyil. Dəqiqləşdirmək üçün ışıq saçan zəhərlər haqda məqaləni oxudum. Oradan mən öyrəndim ki, onların az miqdarda qəbulundan sonra nəfəs qaranlıqda ışıldama qabiliyyətinə malik olur. Bunu da qadınlar, xanım Arundel nəfəs aldıqda müşahidə ediblər. Qara ciyər xəstə olduqda da belə nəticə alına bilər, amma bu dərəcədə yox. Dediyim kimi, qoca qadın ciyər xəstəliyindən də əziyyət çəkirdi. Qoxu bilmə hissiyatı pozulmuş həkim, zəhərə xas olan sarımsaq iyini duymayaraq, işıqlanma haqqında söhbətləri spiritualistik cəfəngiyat hesab edib. Beləliklə də qətil hadisəsi baş verib, zəhərlənmə yolu ilə. Amma onu kim törədib? Poirot yaxşı aktyor kimi biraz sustu, sonra davam etdi. İlk olaraq mən iki həkim haqda düşündüm. Amma sui-qəst cəhdi, qətli, zəhərlənməni bir adam törədib. Birincisinə isə onların heç bir adiyyəti yoxdur. Burada qadın kələkbazlığı hiss olunur. Onda nəzərimi bacarıqlı, çox da xırdaçı olmayan, həz axtarışlı Teresa Arundel cəlb etdi. O, olduqca güclü şəxsiyyətdir. Ondan qəzəb, inkar, cəsarətli hərəkətlər gözləmək olar, amma qətil haqqında düşünmək yox. Fikrimcə cavandır, ehtiyatsızdır, lakin göründüyündən qat-qat yaxşıdır. Charles isə zəif, yalnız oğurluğa, digər kələklərə gedən insandır, amma cinayət törədə bilməzdi. Xanım Tanios qalır. O, nədənsə qorxurdu və mənim bunu hiss etdiyimi görüb ərindən qorxan qadın cildinə girmişdi. Sonralar şübhələri ərinə yönətməyə çalışdı. Bella onu sevmirdi, yalnız nifrət edirdi. Mən belə xəsiyyətli insanın daha çox qətiyyətlə inadlı olduğunu düşünürdüm. Bella cavanlıqdan gözəl olmayıb. Ona görə də kişilərin nəzərini cəlb edə bilməyib, amma evdə də qalmaq istəməyib. Çoxlarının uğursuz hesab etdiyi evlilik, Smirna'da sevmədiyi əri ilə ürək sıxıcı, sevincisiz həyat. Sevimli uşaqlarının doğulması belə onu şəraitlə barışdırmadı. Əri ona sadiq olduqca Bellanın nifrəti daha da artırdı.
Onun qaranlıq həyatının bir məqsədi vardı. Emily xalanın varidatını mənimsəmək. Pul, azadlıq, uşaqlara yaxşı təhsil vermək imkanı. Bu, onun arzuları və ümidləri idi. Cinayəti qadın İngiltərəyə gəlməzdən qabaq fikirləşmişdi. Atası professor idi və qadın ona təcrübə otağında kömək edərkən bəzi biliklərə yiyələnmişdi. Little Greenhouse-a gələrkən o xalasından canını qurtarmaq üçün əvvəl ən sadə üsuldan istifadə etdi. Pləkəndə nazik ip çəkdi, amma bu alınmadı. Bella'nın isə dayanmaq fikri yox idi. O, ilk fikirləşdiyi planına qayıtdı. Puaro həkim Taniosa baxmamağa çalışırdı, amma hamının nəzəri onda idi. Simalar eyni dəhşətli ifadələrlə doluydu. Xanım Tanios zəhərli maddəni ərindən taparaq, onları xalasının yeməkdən sonra qəbul etdiyi toz dərmanı olan kapsullara yerləşdirir. Qadın təhlükəsizlik tədbirlərini əvvəlcədən nəzərə almışdı. Ərinin imzasını saxtalaşdıraraq, xloralın iki qat miqdarını əczaxanadan əldə etmişdi. Mən qorxurdum ki, o ərindən də canını qurtarmaq fikrinə düşə bilər. Sonra da pullar azadılıb. Onun üçün bilmədiyi yeni vəsiyyətnamə ağır zərbə oldu. Emily xana qəbirdən də qatilindən qisas alırdı. Amma bu da Bellanı dayandırmadı. Onun artıq yeni qurbanı vardı, xanım Lonson. Bilinmir, bu nə ilə sona çata bilərdi. Puaronun son sözlərindən sonra ağlaşma sədaları gəldi. Bu dəhşətdir, qəddarlıqdır. Allah bilir, mənim yeni vəsiyyətnamədən xəbərim yox idi. Məncə, qoca xanım köhnə sənədi yenidən qaytaracaqdı. Amma macal tapmadı, vəfat etdi. Ona görə də mən yarısını Bellaya və uşaqlara verməyə hazırlaşırdım. Lakin xanım Taniosa qarşı sübutlarım yox idi, Puaro davam etdi. Gözlənilmədən mənə xanım Lonson kömək etdi. O danışdı ki, gecə pilənkəndə Teresa Arundel'ı görüb və onun əynində T və A baş hərifləri olan sancağı nəzərinə çarpıb. Bu, güzgüdəki görüntü idi. Deməli, əksinə oxunmalı idi. A və T, yəni Arabella Tanios. Bella Teresa'ya oxşamaq istəyindən onunla hər şeyə bəhs edirdi. Sancaq da istisna deyildi. İndi mən növbəti qətlin qarşısını almaq üçün tədbir görməli idim. Ona görə də mən xanım Taniosa onun törətdiklərini sübut edən məktubu göndərdim. Bu sözlərdən sonra həkim Tanios qışqırığını saxlaya bilmədi. Allahım, deməli o bu səbəbdən intihar edib? Bunun yaxşı və ya pis çıxış yolu olduğunu mən deyə bilmərəm. Puaro öz nitqini bitirdi. Həkim Tanios əlləri ilə üzünü tutaraq ağladı. Xəfiyə ona yaxınlaşaraq çiynindən tutdu. Kədərlənməyin, digər qurbanlar da ola bilərdi. İlk öncə siz, sonra xanım Lonson. Amma həkim sakitləşə bilmirdi. Son söz. Bütün sözlər artıq deyilib. Teresa tezliklə həkim Donaldsonla ailə qurdu. O sadiq arvad, həyat yoldaşına sadiq köməkçi oldu. Əri isə tanınmış mütəxəssis səviyyəsinə çatdı. Xanım Lonson öz arzusu ilə Arundellər ailəsinin arasında varidatını payladı. Bellanın da uşaqlarını unutmadı. Charles öz hissəsini tez bir zamanda havaya sovurdu və indi Kolumbiyadadır. Bizim Poirot ilə Little Greenhouse-a son gəlişimizdə Bob'la rastlaşdıq. O, adəti üzrə dişində top qaçırdı. Poirot xanım Lonson'un iti yadigar olaraq ona hədiyə etməsindən sevinirdi. Amma mən düşünürdüm ki, dostum itlərlə davranmağı bacarmadığından onunla yola gedə bilməyəcək.